Rövşən Rzayev ve Süleyman Mikhailov əyildiyi bildirilen bina ile tanış olduktan sonra məcburi köçkünlerle görüşüblər. Azərbaycan Respublikası Qaçqınların ve Məcburi Köçkünlerin İşi üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayev ve Qaradağ Rayon İcra Hakimiyyətinin başçısı Süleyman Mikhailov Qaradağ Rayon Qobupak Yaşayış Kompleksində köçkünlerle görüşüb. Əyildiyi ehtimal edilen binanın sakinlərinə narahat olmamağı tövsiyə ediblər. Sədr ve başçı Media TV'ye bildiriblər ki, Qobupark 2-17 binada yaşayış üçün heç bir təhlükə yoxdur. Buna baxmayaraq yenə də qabaqlayıcı tədbirlər görülür. Sakinlər təlaşa düşməsinlər deyərək qeyd ediblər. Kompleksin inşasını aparan Kristal Abşeronun mütəxəssisləri hadisə yerində olublar və onlar da bildiriblər ki, Qobupark 2-17 binada baş verənlərdən məlumatlayıq, yaşayış üçün heç bir təhlükə yox. Qeyd edək ki, baş verənlərdən Fövqəladə Hallar Nazirliyinin də məlumatı var.